Realdasız Azertaç Dövlət Agentliyinin əməkdaşı Məhərrəm İbrahimovla vida mərasimi keçirilir və artıq onun cənazəsi dəfn olunması üçün aparılır. Hazırda cənazə namazı qılınır və qeyd edim ki, Məhərrəm İbrahimovla yanaşı həm də Siraj Abuşov da bugün dəfn olunacaq. Hazırda mənim yanımda jurnalist Nəsim Paşayev var. Biz onunla müzakirəmizi davam etdirəcəyik. Nəsim mənim, başımız sağ olsun. Bu bütün medianın, hər birimizin, bütün Azərbaycan xalqının itkisidir. Fikirlərinizi alaq. Hər üç şəhidimizə Allahdan rəhmət diləyirəm, ailələrinə səbir diləyirəm. Başımız sağ olsun, Azərbaycanın başı sağ olsun. Çox təəssüf ki, günümüzdə bu cür terror hadisələrlə qarşılaşırıq. Mən bunu terror hadisəsi adlandırıram. Çünki artıq müharibə bitib, vətən müharibəsində biz qalibiyyətlə başa vurmuşuq. Müzəffər ordumuz bizə bu sevinci bəxş edib. Amma buna baxmayaraq, hələ də ermənilərin Azərbaycanlara qarşı terroru davam edir. Hər iki jurnalist dostumuz eyni zamanda bir dövlət qulluqçusu peşə vəzifə belə deyim ki, fəaliyyətlərini yerinə yetirdikləri zaman şəhid olublar. Onlar erməni terrorçularının bastırdıqları minaların qurbanı olublar. Bu ilk hadisə deyil və düşünürəm ki, inşallah ki olmaz, amma bu son hadisə də deyil. Çünki nə qədər ki Ermənistan məğlub Ermənistan, mənfur Ermənistan, nə qədər ki bizə minlanmış ərazilərin xəritələrini verməyib, biz bu kimi hadisələrdən heç vaxt qarantilənməmişik, yəni sığortalanmamışıq. Mütləq bu kimi hadisələrə qarşı tədbirli olmaq lazımdır. Söhbət sadəcə əvvəlcədən bastırılmış minalardan getmir. Eyni zamanda Ermənistan, xəbərlərdə də oxuyuruq, diversant qruplar vasitəsilə öz ərazimizə bir daha keçməyə cəhd edirlər, yenidən minalar bastırmağa cəhd edirlər. Yəni bu sözün həqiqi mənasında artıq müharibə olmadığı üçün bu terrordur. Yəni onlar bizim ərazilərdə terror hadisələri törətməyə davam edirlər. Amma çox təəssüf ki, dünya ictimaiyyəti və beynəlxalq təşkilatlar, hansı ki xırda bir məsələdə Azərbaycanı hər zaman ittiham edən təşkilatlar, susurlar. Yəni niyə susurlar, o da bizə bəlli deyil. Halbuki bugün burada biz iki şəhidimizi, iki jurnalist şəhidimizi dəfn edirik. Beynəlxalq jurnalist təşkilatları, media qurumları əslində bunu öz münasibətlərini bildirməli idilər və çox ciddi reaksiyalar verilməli idi. Amma təəssüf ki, iki tirəllik davam edir və Azərbaycana qarşı beynəlxalq aləmin tutduğu mövqe hələ də, qərəzli mövqe hələ də davam edir. Amma buna baxmayaraq, biz təbii ki, bunun da ötəsindən gələcəyik. Sadəcə vətəndaşlarımız biraz ayıq-sayıq olmalılar, diqqətli olmalılar. Peşə fəaliyyətlərini hətta yerinə yetirdikləri zaman belə ərazilərə keçərkən diqqətli olmalıdırlar. Müşayiət olunmasa ərazilərə getməsinlər. Hətta belə deyim ki, işlək yolda belə, bir kərə gedib gəldiyi yolda belə təkrar gedərkən bu kimi hasilərə diqqət eləsinlər. Tanrı Azərbaycanı qorusun, Allah Azərbaycanı qorusun. Bütün şəhidlərimizə Allahdan rəhmət diləyirik. Qazilərimizi şəfa diləyirik. Bütün Azərbaycanın başı sağ olsun deyirəm. Təşəkkür edirəm. Bir daha başımız sağ olsun. Təşəkkürlər.